Əleyhisselam buyurdu səhabələrinə ki, ölümə hazır olun. Soruşdular, ya Əmir əl-Müminin, necə hazır olaq ölümə? Neynəsək ölümə hazır olarıq? Əleyhisselam burada hər kim üç iş var, üç əməl var ki, onu görsə, ölümə hazır olar. Birincisi buyurdu budur, ədaul fəraiz, vacibləri yerinə yetirmək. Baxın, görün necə sadə şeylərlə, insanı aparıb çətin-çətin yerlərə salmır. Gəliz-gəliz, get bütün günü, nə bilim, o duanı oxu, bu duanı oxu, daha heç ruzi danca getməyə də hal qalmasın. Belə-belə şeylər yox. Gedin, deyir, vacibləri yerinə yetirin. Əsas insana nə vacib olur? Namazdır, orucdur. O birisi vaciblər də əgər imkanın olarsa, şəraitin düzələrsə, həc sənə vacib olar, o da ömründə bir dəfə. İldə bir dəfə sənə xums vacib olar. Əsas gündəlik vaciblər, ildə bir ay sənə oruc vacib olar. Əleyhisselam deyir, bunları yerinə yetirin. İkincisi buyuru budur. İctənibul məharim, haramlardan da çəkinin. Haramdan qəti şəkildə çəkin. Qeybətdir, yalandır, naməhrəmə baxmaqdır, bunlardan da çəkin. Üçüncüsü də buyuru. Əl ictimalu ələl məkarim, əxlaqi kəramətlər. Onlarla zinətdən. Məsəl üçün, birinə vədə verdin, vədəvə xilaf çıxma. Demirsən, filan saatda görəcəm, filan saatda da gid olur da. Birindən borc götürmüsən, möhlət almışsan, məsəl üçün, bir ay, bir ayda parçatdır. Bu, əxlaqi kəramətdir. Biri sənə əmanət verib, əmanətini düzgün saxla. Bu, üç dənə xüsusiyyət var, ha? Sadə şeylərdir. Vaciblər, əməl elə, haramları tərk elə və əxlaqi xüsusiyyətlər ki, onları özündə yığ, cəmlə. Əmir əl-Müminin buyurub, bu üç dənə əməl eləyən insan ölümə hazırdır. Yəni, ölüm onun görüşünə gələndə o əziyyət çəkməyəcək.